Sosial şəbəkələrdə Kürd Elnur adı altında cinayətkarlığı təbliğ edən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Elnur Abbasov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə onun üzərində qanunsuz olaraq odlu silah, sursat və narkotik vasitələr saxladığı məlum olub. Əməliyyat tədbirləri zamanı Elnur Abbasovun paytaxtın Suraxanı rayonunda tanışı olan bir nəfərin BMW markalı avtomobilini qəsdən dəriyə aşıraraq yararsız hala salması da müəyyən edilib. Onun hazırladığı videolarda gəncləri və yetkinlik yaşına çatmayanları cinayətkarlığa sövq edən motivlərin olduğu da müəyyən edilib. Silsilə cinayət əməllərini törətməkdə şübhəli bilinən Elnur Abbasovun barəsində həbs qəti imkan tədbiri seçilib.